Amerika Birləşmiş Ştatları tarixinin ən yaşlı prezidenti Joseph Biden yenə sağlamlıq vəziyyəti ilə müzakirə mövzusuna çevrilib. Wall Street Journal qəzeti Ağ Ev liderinin səhhəti haqqında ətraflı məqalə yayımlayıb. Hazırlanması aylarla vaxt aparan məqalədə aralarında Demokratlar və Respublikaçılar Partiyasının nümayəndələri də olmaqla 45-dən çox siyasətçinin fikirlərinə yer verilib. Onların sözlərinə görə Bidenin davranışları və siyasi təfərrüatı qavrayışı gündən-günə dəyişir, danışan zaman uzun-uzun fasilələr verir. Dedikləri çətinliklə anlaşılır. Ağ Evin 82 yaşlı rəhbəri bir çox hallarda ona ünvanlanan sualları köməkçilərinin cavablandırılmasını istəyir. Yaddaş problemləri yaşayan Bidenin görüşlərdə anidən illər əvvəl olmuş mövzulara qayıtdığı deyilir.